Paytaxtda müxtəlif dövrlərə aid çoxlu sayda tarixi və memarlıq abidələri var. Qədim mədəniyyət nümunələrindən biri də Zirə qəsəbəsində yerləşən Sufi türbəsidir. Bakıda mövcud olan orta əsr abidələrindən biri də Zirə qəsəbəsində yerləşən Sufi türbəsidir. Həmin bu türbə qəbirsanlıq ərazisində yerləşir və tarixi məlumata əsasən 16-18-ci əsrlərə aid olan bir tarixi abidədir. Onu da qeyd edeyim ki, türbənin müəyyən hissəsi baxımsız vəziyyətdə qalıb, bir hissəsi dağıdılıb, uçub və müəyyən hissəsi də hər nə qədər yararlı olsa da təmirə ehtiyacı var. Tarix İnstitutunun dosenti Şahlar Şərifov deyir ki, Sufi türbəsi 3 hissədən ibarətdir. Qələndərxana adlanan hissəsi əvvəllər istifadəyə yararlı olub. Bura əsasən otel, qonaq otağı, qonaq qarşılama kimi istifadə olunurmuş. Eyni zamanda deyilənə görə məhz Böyük Vətən müharibəsi dövründə azyaşlı uşaqları məhz buraya toplayıb, burada təlim məşqləri keçirmişlər. Təlim məşqləri deyəndə təbii ki, ataş açma, silah atma təlim məşqləri keçirilmiş və həmin təlimlərin keçirildiyi zaman gördüyümüz bu divar hədəf olaraq seçilmiş. Məhz bu işarələrdə həmin o vaxtı təlim məşqlərində atılan güllər və yaxud da avtomat yerlərinin işarəsidir ki, günümüzə qədər qalmaqdadır. Sufi türbəsinin tarixi kimi türbənin kimə məxsus olması barədə də fərqli fikirlər mövcuddur. Tarixi mənbələrdə türbənin İbad İbn Nəsib, İbn Şeyx Şərifə mənsub olduğu qeyd olunur. Dövrümüzə gəlib çatan bu hissə isə Tağlı otaq adlanır. Bu türbədə iki otaq mövcuddur. Birinci otaqdan ikinci otağa keçmək üçün iki otağın arasından ibarət olan pəncərədən istifadə olunurmuş. Həmçinin onu da qeyd edeyim ki, türbədə üç qəbir mövcud olub. Ola bilsin ki, bu qəbirlərdə Azərbaycanda yaşayan şeyx sufilərinin qəbirləri olub. Türbənin ikinci hissəsi isə xanəgah adlanır. Buraya əsasən ibadət otağı kimi istifadə olunub. Baxımsız qalan bu abidələr və tariximizin qorunması həm də gələcək nəsillərə ötürülməsi deməkdir. Ruhiyyə Balakişiyeva, Ələkbər Baxşiyev, ATV Səhər.